bilən çöllərcənin niyamətin bizim mənim istəkli tələbələrimdən xoş gəldi niyamətin Şəmkir torpağına. Əyləş qazanalım. Sən də xoş gəlirsən. Allah canına sağlıq versin. Gözəl zurna ifaçısıdır, bizim qardaşımızdır. Qadan alıram. Siz xoş gəlirsiniz. Bax, bu Elibala məktəbinə. Sağ olsun. Yəni burada Qazaxdan tutmuş toz, daşkəsən, görəngor, hamısı. Bizdə yəni qaçışıqdır. Hamımız sənə törgənməyə gəldi. Allah canınıza sağlıq versin, yanmadın. Siz xoş gəlirsiniz. Bugün də bir gözəl bir tema ilə bir dənə elimiz, baxımızımız, hələ bir zıqqılımız var, o sabah gələcəkdir. Əhməd baba. Hə, o da Məhərrəm babuldu. Nadir kəndə Məhərrəm babuldu arasından. O da atası Buran Qalqdun, atası da Elvin. Hə, Buran Qalqdun. Atası hərdən, nəsə, qəmiyyə qarə. Siz xoş gəlmişsiniz. Nətərsiniz? Yaxşısınız? Keçən dəfə 24 dəqiqə elədiniz, telefon çəkmir. Vay, telefon qoyurum. Bak, qardaş, 2 sütka telefon yükləmədi. Telefon düşü satmadan 24 dəqiqə. Ya Allah razı. Bugün bir dənə bir qəşək. Gözəl. İfalar eləyək. Kirmondan başlayacaq. Şırtıqdan başlayıb keçəcək. Biz telefonu saxlayanda, sən onlardan istifadə edəyəsən. Yaxşı, Elmir, bir-bir başlayacaq zərbələrlə.
Bak bir güzel bir sənətkar kimi qiymətlərini ver. Deyim də Allah sənləri sağ eləsin. Siz sağ olun ki belə tələbələr yetişdirirsiniz. Sağ ol, çox sağ ol. Sizin canınız sağ olsun. Düzgün pastanı koyuyorum sizi, əla bacım. Həm mərfətləri, tərbiyələri yerində, həm sənətləri yerində. O da nədən əmələ gəlir, müəllimlərində. Bəli, birinci musiqi tərbiyəsi olmalıdır. Sağ olun, yüzünü sağ olasın. Sağ olun, sağ olun. Sağ olasın. Nə öyrətmişsiniz götürüb mən. Vah, halal halal xoşlar. Niyamətli sən qadan alaram. Çok sən, sağ olun, sən Elibala məktəbinin nömrəsini qoyanlardansan. Canınız sağ olsun. Allah sizi bizə çox görməsin. Çox sağ ol, hörmətli ol. Qadan alaram, qadan alaram. Allah canına sağlıq versin. Çox sağ ol. Bəli. Elim üçürdən verir, nətərsən? Öpürəm səni. Bahruz Sərdaroğlu, ikisinin nafası naharaq batısıdır. Sənir qardaşım qazaqda, yaxşı, Bahruzun nafası. Elmir Elvin oğlu, biz sevirik də. Bu Elmir Şəmçiridir biz hamımız birlik. Maharına sual verirlər ki, Elvəniz mənim, bu Kürdəmir nətər oldu? Biz haradasa 4 il bundan qalaq, indi Elmir 5-ci sinirdir, 4 il bundan qalaq biz təzə-təzə Elmir dərsə gəlirdi. Onda belə xırdan aramız yoxdur, mənim 35 bozun aramı yoxdur. Navara oldu, Elmir balaca uşaq idi, Elmir qəsəbədən gəlirdi, bu navara gətirə bilməzdi. Mən onun böyrünə tuturdum, dərsimi keçirdim. Orada YouTube-da bir xoşa gəlməz sözlər yazılırdı. Ayıqdı, o balaca uşağa, ona yekana aranı verirsin, sizə yaraşmazdı. Belə çox belə təhlükənin sözlər var idi. Amma güldənlədilər, nə təhli ki, 4 il bundan qabaq olan yazını, ki, məlum, həvəsdən düşməyin, o uşağın gələcəyi də süper olacaq. Elibara məktəbindən deyil, belə tələbələr çıxın. Həqiqətən elədi, yəni, mən bir ildən məlum olaraq, mən fəxr edirəm ki, mən bu boyda tələbələrim var, çəkdiyim əziyyət tələbələ getməyir. Yəni, bax, bəyək sizin qalanınızla Zərdaddan canlı danışdıq. Orada da bizim tələbəmiz. Azərbaycan bütün regionlarına WhatsApp vasitəsində dərs göndəririk. Desəm ki, burdan İsrailə dərs göndəririk, bir Allah şahiddir. Dağıstana, Maxaskələyə dərs göndəririk, Sosiyaya dərs göndəririk, İranı dərs göndəririk, Türkiyə hər yerə dərs göndəririk. O, indi mən, yəni, çox adam deyir ki, belə, amma mən fəxr edirəm. Bəli, fəxr edirəm ki, örgədirəm. Örgədirəm, biz də yəni, öz böyüklərimizdən örgənirik və tələbələri örgədirik. Sağ olun. Mən həmişə demişəm, yenə də deyirəm. 14 yaşı var. Sentyabrın 8-ci tamam oldu. Mən hələ görməmişəm bu yaşda, varsa çıxsın görüm. Görməmişəm, varsa çıxsın görüm. Allah bol eləsin. Onu mən təhdir edirəm, onu bütün Elibala məktəbini sevərlər, Elibala məktəbini qiymət verənlər və sənətə düzgün verən, qiymət verən sənətkarlar. Hamısı deyir, görməmişəm, mən Elmirdən yoxdur, gəlməyəm. Allah eləsin, bol olsun. Sağ ol. Yəni, bəhruzdan. Bunu çox mağazanla alma oldu, bənzirə qədər. Elə. Alma oldu, bəli. Bunu bir dənə bizim rəhmətli kral açmışdı bir az bunu. Allah rəhmət eləsin, haq oldu. Nəysə, Allah can sağlığı versin, sağ olun. Elənin qanımı yaşayış yeri, Gəncə şəhəri. İş yerimizdə Rusluq Mədəni Sarayının qapısı xalqımın balalarının üzünə çıxdı. Biz həmişə hazırıq, qəbul edək, öz böyüklərimizdən nə öncəyində isə tələbələrlə paylaşıq. Keçidə bilərsən.